Yani bugün danışacaksın ne leksika bölmesi hakkında. İlk növbədə biz leksikada neyi öğreneceğiz? Yazılan buradan. Hadi ben. Birincisi sözün həqiqi ve məcazi mənasını. Həqiqi ve məcazi məna. Həqiqi ve məcazi məna. İkinci öğreneceğiz leksik ve grammatik məna. Leksik ve grammatik. Saksa yazılan leksik ve grammatik məna. Üçüncüsü. Amonimler, sinonimler ve antonimler. Hatta paralel olarak aslında çok mənalı sözler de yazıram. Aslında çok mənalı sözler özdeyle bak buraya. Bunu ile dikkatli olun. Çok mənalı sözler. Yine qeyd edirəm. Bayrıca bölme değil daha. Bunlar hakkında şey dedim. Buradan görürüm. Evet. Evet, burası. Sonra beşincisi frazoloji birleşmeler. Frazoloji birleşmeler. Altıncısı terminler. Bunları öğreneceksiniz. Aslında bizim evvel dilimizde bu şeyler vardı. Alman milli sözler meselesi var. Onlar çıxarılır. İstemlemse yüklensin. Daha sonra bu diyalektler falanlar vardı. Onlar da dilimizden çıxar. Biz sadece bir tane onlardan öğreneceğiz köhnelmiş sözler. Köhnelmiş sözler. Ne deyirdiler köhnelmiş sözler? Olar ki, arkayızın tarihi kere bölürdük. Sizden aşağısını belirle kesmiş. Beşinci de kesmiş. Bəli, bəli. İndi, bak bu bizim dersimizin planı için bunu yadda saxlayırıq. İndi bunlar hakkında başlayırıq bir-bir məlumat vermeye. Deməli, birinci, həqiqi ve məcazi mənim. Yadda saxlamışlar. Həqiqi məcazi məna heç də bütün sözlərə aid deyil ha. Yəni o demək deyil dilimizdə bütün sözlər məcazilik qazana bilər. Xeyr, bir qism sözlər məcazilik qazana bilər. Və baxın mən nə deyirəm? Qazana bilər. Deməli bu onun əsas mənası deyil. Törəmə mənası. Şimdi çatdıra bilirəm. Məsələn bayaq da biz sözlər üzərində işləyirik də. Deyək ki bir sözün birbaşa ifadə elədiyi bir məna var. Məsələn kitab sözü. Kitab sözünü deyən kimi ağlımıza nə gəlir? Vərəqlərdən ibarət olan, əlinin heç vaxt istifadə eləmədi yaxşı. Belə deyil, oxumaq üçün və s. Oxumaq üçün hər hansı bir və s. Belə yazar, və s. və ilə. Amma biz bəzən də bu kitab sözünü məcazi mənada işlədə bilirik. Məsələn, baxın, deyirəm, cümləm belə quram da. Deyirik ki, filan kəsin kitabı bağlandı. Filan kəsin kitabı bağlandı. Bağlandı. Məcazi mənada. Yəni, həqiqətən ola bilər ki, filan kəsin kitabı olsun, açıqda sana bağlandı. O başqa şeydir. Filan kəsin kitabı bağlandı. Və yaxud da deyir ki, onun həyat kitabı. Yarımızda qalar. Yəni, məcazilik nədir? Biz doğru dilə belə deyir. Məcazilik mümkün olmayan bir şey deməkdir. Amma, baxın, bu məcazilik dediyimiz mütləq və mütləq necə bir şey olmalıdır? Törəmə olmalıdır. Törəmə. Onun yani bir özəyi olmalıdır ki, biz ondan məna çıxardıq. Bəli, ondan məna çıxardıq. Və bu törəmə mənada, özək mənadan fərqli olmur. Ha? Bu və digər şəkildə ona bağlıdır. Yəni, yeni bir söz deyil. Əgər o tamamilə yeni bir söz olsa, biz ona nə deyərik? Amonim deyərik. Başa düşün. Və uşaqlar, biz məcazi mənalı ifadələrə, məcaziliyə, belə deyək də, rast gəlirik üç nitq hissəsində. İsimlərdə, rast gəlirik sifətlərdə, bəli, bir də rast gəlirik feillərdə. Sayda, əvəzlikdə, zərfdə, demək olar ki, bunlar da məcazilik filan olur, mükəmməsizdir, ümumiyyətdir. Yəni bir sözün məcazi mənası olması üçün, bəli, onun leksik mənası olmalı, yoxsa mənası deyil. Məsələn, biz isimlərə daha çox çox mənalı sözlər rast gəlirik. İnan, insan bədən üzvlərinin adları var. Çox mənalı sözlər kimi. Bax, bunu da burada izah edirəm. Bəli. Məsələn, çox mənalı sözlər nə yaza bilərəm? Qol, yüz, bəli, dil, sonra göz, ayaq, bəli. Göz, ayaq, yazdığım kimi kitab, bəli, baş, nə bilim, lövhə, dəniz, maşın və s. və ilə. Məsələn, maşın sözü necə işlədə bilər? Deyirik ki, Sovet İmperiyasının, məsələn, cəza maşını, konkret elə bir əşya yoxdur, ha? Sistemə, bəli, aparat, o sistemə elə ad veririk, maşın. Və deyək ki, dəniz. Bir var bizim bildiyimiz dəniz. Su olmayan da bunun altından olur. Bir de, şey, üçün tarixi. Bir de ki,
Bir de, məsələn deyir ki, meydandakı insan dənizi ayağa qalxdı. İnsan çoxluğu. Bəli, təbii ki, orada su yox, bir şey yox. Lövhə, bir bizim istifadə edəndiyimiz bu lövhə, bir də deyirsən ki, o yazısının əsərlərinə gözəl təbiət lövhələri var. Yəni, sözlə lövhələri işləyib, rəssamın ifadə edə təbiət lövhələri. Və s. bəylərdir, bunları da bilirsiniz də. O, üz, dil, göz, ayaq, kitab, bax, hamısını yazmadım. Ətək var burada, əmrim, əl var və s. bəylərdir. Gəldik sifətlərdir. Uşaqlar, sifətlərdəki məcazilik daha çox rənglərin hesabına yaranır. Yalnız demədim, ha? Daha çox rənglərin hesabına yaranır. Məsələn, ağ lövfə ola bilər. Bir də desən ki, ağ gün, qara xəbər. Sarı, dediniz? Ağır. Hə, məsələn, ağır nə, bayaq nə dedik? Məsələn, ağır söhbət. Ağır söhbət. Emin elədi, söhbət, ağır söhbətdir. Ağır söhbət. Yadda qalar, bayaqdır. Baxın. Məsələn, bak, təmiz adam ifadəsi var. Təmiz adam ifadəsini mən iki cür düşünə bilərəm. Həm həqiqi, həm də məcazi. Həm həqiqi, məcazi. Həqiqi bir təmiz adam, yəni pinti olmayan adam. Məcazi isə bəli, yox, güvənilən adam. Məsələn, filanca təmiz adamdır, buna güvənmək olur. Və safdır. Saf başqa şeydir. Yoxsa saf təmiz adam deyilərək? Tərəfə. Və gəldik feillərə. Feillərdə də məcazi. Kim bu olur? Məsələn, deyək ki, mən nümunə gətirəm. Yox, çox yazmaq olar. Məsələn, kəsmək feyilinə baxın, kəsmək. Kəsmək bir həqiqi mənası vardır. Məsələn, kağızı kəsmək. Bir də sözü kəsmək. Kağızı kəsmək. Kimisə imtihandan kəsmək. İmtihandan kəsmək. Görsünüz. Əgər mən desəm ki, sevil yatdı, bu həqiqi mənadır, məcazi mənadır. Həqiqi mənadır. Amma desəm ki, külək yatdı. Külək yatdı nə olacaq? Məcazi. Görürsünüz, məcaz. Bu nə idi? Həqiqi. Deməli, bir daha təkrar edirəm. Məcazilik əsasən biz hansı nitqlərə rast gəlirik? İsim, sifət və feil. Həqiqi və məcazi mənadır. Nədir bildik? Mən burada leksika qrammatik məna haqqında danışmaq istəyirəm. Çünki o ayrıca elə böyük bir bölmə deyil. Deməli, leksika qrammatik məna. Leksik məna nədir? Sözün birbaşa ifadə etdiyi məna. Yəni, eşidən ki, o söz haqqında ağımıza nə gəlirsə, ilk olaraq onun mənasıdır. Aydındır. Məsələn, ağac sözünü götürək. Ağac sözünün leksik mənası nədir? Bitki, ay nə bilim, sərt gövdəsi olan bir şey. Qısa qısa yazarım, sərt gövdəsi, nə bilim, yarpaqlar, bəziləri meyvə verir, bəziləri meyvəsizdir. Hə? Yadda qalır. Meyvəsi olmayan, yarpaq olmayan ağac hansıdır, bilirsiniz? Şam. Yox. Əl ağacı, dəb qol ağacı, nəsə? Hə, qrammatik məna, zarafat elədim, gör, soyuqlar. Şutka. Qrammatik məna nədir? Mənim... Qrammatik məna isə... Sizə qoşulub onun yox. Mənasını dəyək. Qrammatik məna həmən sözün qrammatikada daşıdığı məna. Aid olduğu nitq hissəsi. Əhsən, aid olduğu nitq hissəsi, sualı və s. Nitq hissəsi. Yəni, bax, burada qeyradı bir şey yoxdur. Sözün qrammatikadakı mənası, belə yadasam. Uşaqlar, dilimizdə bütün sözlərin qrammatik mənası var. Amma bəli, heç də bütün sözlərin leksik mənası yoxdur. Məsələn, bəli. Çünki leksik mənalı sözlər əsas nitqisələrdir. Deməli, buradan bir nəticə çıxardığı silogizm qurulur ki, əsas nitqisələrin həm leksik mənası var, həm qrammatik mənası. Amma köməkçi nitqisələrinin yalnız qrammatik mənası var. Var mı? Dayandırın. Belə, buradan kimisi geyir.